COP29 çərçivəsində turizm sektorunda təkmilləşdirilmiş iqlim fəaliyyəti üzrə nazirlərin birinci görüşü keçirilib. Dövlət Turizm Agentliyi və BMT-nin Turizm Təşkilatının birgə təşkilatçılığı, BMT-nin ətraf mühit proqramının dəstəyi ilə baş tutan tədbirdə 30-a yaxın ölkədən turizm nazirləri, turizm üzrə məsul qurumların yüksək səviyyəli rəsmiləri və beynəlxalq təşkilatların nümayəndələri iştirak edir. Turizm sektorunda təkmilləşdirilmiş iqlim fəaliyyəti üzrə nazirlərin birinci görüşü, turizmin milli iqlim strategiyalarına daha səmərəli inteqrasiya edilməsi prosesinə dəstək verməyi hədəfləyir. Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev turizmin iqlim dəyişikliyindən təsirlənərək həm də iqlim dəyişikliyinə töhfə verən bir sahə kimi qlobal iqlim dəyişikliyi ilə mübarizədə xüsusi rola malik olduğunu bildirib. O, görüşdə təqdim ediləcək turizm sektorunda təkmilləşdirilmiş iqlim fəaliyyəti üzrə COP29 bəyannaməsinin turizmin milli və qlobal iqlim strategiyalarına, həmçinin milli səviyyədə müəyyən edilən töhfələrə inteqrasiya üçün yol xəritəsi olduğunu bildirərək dövlətləri və maraqlı tərəfləri bəyannaməyə qoşulmağa çağırıb. COP29-un prezidenti Muxtar Babayev çıxışında BMT-nin iqlim dəyişmələri üzrə çərçivə konvensiyası tarixində ilk dəfə keçirilən tarixi turizm gününün turizm qlobal iqlim gününə inteqrasiyası, Paris sazişi və dayanıqlı inkişaf məqsədləri ilə uyğunlaşdırılması istiqamətində mühüm addım olduğunu qeyd edib. BMT Turizm Təşkilatının baş katibi Zurab Pololikaşvili qeyd edib ki, turizm ilk dəfə olaraq BMT-nin iqlim dəyişmələri üzrə çərçivə konvensiyasının tərəflər konfransının fəaliyyət proqramına daxil edilib və bu sektor üçün əsas dönüş nöqtəsidir. Təşəbbüsün əsas məqsədləri turizm sektorunda iqlim tədbirlərini genişləndirmək məqsədi ilə turizmin milli iqlim strategiyaları və milli səviyyədə müəyyən edilən töhfələrin yenilənməsində rolunun artırılması ilə siyasi yanaşmanın təkmilləşdirilməsini, milli turizm qurumları və təşkilatların iqlim fəaliyyətində daha aktiv formada cəlb olunması ilə iqlim fəaliyyətinin təşviqini, turizmin ətraf mühitə təsirinin dəqiq ölçmə metodlarının tətbiqi ilə həyata keçirilməsi və bununla da elmi əsaslı ölçmələrin aparılmasını, turizmdə səmərəli iqlim təşəbbüsləri üçün qlobal əlaqələndirmə mexanizmlərinin təmin edilməsi ilə tərəfdaşlıqların genişləndirilməsini təmin etmək. Qeyd edək ki, 50-dən çox ölkə və 8 qeyri-dövlət aktorunun qoşulduğu turizm sektorunda təkmilləşdirilmiş iqlim fəaliyyəti üzrə COP29 bəyannaməsi digər dövlətlərin də qoşulması üçün elan olunacaq.